Rəhman və Rəhim olan Allahın adı ilə. Salam Səhə TV kanalının izləyiciləri, hər birinizi xoş gördük. Sizləri şəriət hökmləri verlişindən mən fəadə almadım salamlayıram. Əziz peyğəmbərimiz nə gözəl buyurmuşdur. Elmi beşikdən qəbrə qədər öyrənin. Biz də inşallah bu verlişimizdə fik sahəsində müxtəlif mövzulara toxunub onları öyrənməyə çalışacağıq. Bildiyiniz kimi keçən verlişimizdə təqlid haqqında söhbət etmişdik. Təqlidin tarixçəsi təqlidin fəlsəfəsinin nə üçün təqlid etməliyik, niyə müştəditlər çoxdur? Bu kimi suallara keçən verilişdə cavab verməyə çalışmışdıq. Bu verilişimizdə də inşallah o mövzunun davamı üçün dəyərlı ekspertimiz Höccətül İslam məlumusminin Ustad Eldar Əli Hüseynzadəni verilişimizə dəvət etmişik. Salam ustad, sizə xoş gördük. Əleykumussalam və rahmetullah. Çox sağ olun Fərid müllim. Məndə sizi və bütün tamaşaçıları Salamlayıram. Ümidvaram Allahın lütfü və mərhəməti sayəsində bugünkü verilişimiz də digər verilişlər kimi tamaşaçılarımızın sevincinə səbəb olsun. Çox sağ olun, təşəkkür edirəm. Əziz tamaşaçılar, məlum olduğu kimi biz fiqhi, yəni şəriət hökmləri mövzusunda məsellərə incə şəkildə deyil də daha ümumi şəkildə yanaşırıq və məsələnin fəlsəfi və illətləri, yəni hikmətləri haqqında daha da ətraflı izah verməyə çalışırıq. Bildiyiniz kimi keçən verişdə verdiyimiz sualların davamını dedik, bu verişdə verəcəyik. Ustada istəyirəm ki bu sualla müraciət edək ki, nə üçün qadınlara təqlid etmək olmaz? Yəni tamaşaçıların ə, verdiyi suallardan biri olduğu üçün istəndik ki, siz də bu zəhmət olmasa cavablandirasınız. Bismillahir-Rahmanir-Rahim. Bir daha təşəkkür edirəm və maraqlı hansinin çox saylı suallardandır. Bir məsələni mən də təkid etmək istəyirəm Fuad müəllimin sözünə əlavə olaraq. Biz bu verilişdə əsasən seçimimiz budur ki, tamaşaçıların və ya digər yerdən bizə ünvanlanan sualların cavabları tam sadə şəkildə olmasın, bir qədər təhlil əsasında olsun. Təbii ki, biz burada daha da elmi danışmaq üçün məhdudiyyətimiz vardır. Yəni daha elmi danışa bilmərik. Amma inşallah çalışacağıq ki, təhlil qədərində mümkündə mümkün qədərində təhlildə olsun və adətən sual şübhələrə səbəb olan sualları seçirik. Odur ki, əgər tamaşaçılar, misal üçün deyirəm, görsələr ki, təqlid barədə biz yalnız bir iki veriliş nəzərdə tutduq və ya onun təfərruatına çox daxil olmadıq. Hədəf və məqsəd bununla ibarətdir. Amma qaldı ki, nə üçün qadınlar mürciə təqlid ola bilməz? Nə üçün qadınlara biz təqlid edə bilmərik? Sizin elə söhbətin əvvəlində buyurduğunuz peyğəmbərin bu gözəl cümləsi Bunu göstərir ki, həm qadınlar üçün, həm kişilər üçün elm öyrənmək fəzilətlidir. Bəzi hədislərimizdə elm öyrənmək vacibdir. Yəni hə. mütləq şəkildə həm qadınlara, həm kişilərə fərqi yoxdur. Hətta qadınlar da hər hansı bir dini və ya dünyəvi elmlərdə mütəxəssis ola bilərlər, nəzər sahibi ola bilərlər, rəy sahibi ola bilərlər xüsusilə fik elmində də müctehid ola bilərlər. Burada heç bir məhdudiyyət yoxdur. Bəs bir qadın sizin sualınızın cavabı müctehid ola bilər. Hətta ola bilsin ki, öz zamanəsində iki müctehidlərdən də daha da savadlı olsun. Bu da qəbul ediləndir, bu da mümkündür. Amma mərciə təqlid ola bilməz. Nə üçün? Yəni biz qadını fətvasına əsasən öz əməllərimizi və rəftarlarımızı qura bilmərik. Cavab bundan ibarətdir ki, qadınlar eyni zamanda ki, onların xüsusi dəyəri vardır İslam dinində. Bəli. Rəhbərlik məqamı qadınlar üçün deyil. Həzrəti Zəhra salamullah əleyha həqiqətdə belə deyək həccət baxımından, dəlil baxımından e, hakimlik baxımından Muhammad peyğəmbər sallallahu alayhi və aləyhissəlam və həzrət Əmirul Müəminən aləyhissəlamdan sonra digər imamların həccəti və dəlilidir. İmam Həsən Əsəəri aləyhissəlamdan belə hədis nəql edilir ki, Cəddətunə Fatimə hucjetun əleyna və nəhnu hucjetun əleykum. Bu məzmunda ki bizim ana nənəmiz Fatimə salamullah əleyhə bizim üçün höccətdir. Yəni nə onun sözü bizə dəlildir. Yəni imamlar üçün belə. Bəli, bəl, imamlar üçün. Amma bununla belə yəni qadınlar içində, hətta kişilər içində peyğəmbər və ələyhissalam -əl çıxdıqdan sonra kimin məqamına bu xanımın məqamına yetişə bilər. Bununla belə görürsünüz, Ümamət məqamı bu xanıma verilməmişdir. Verilmədi. Yəni xanımların üstünlüyə həqiqətən bundan ibarətdir ki, rəhbər olmasınlar. Mərcəiy təqlidlik özü bir rəhbərlik, necə deyirlər, məqamıdır. Ona xatir mərcəiy təqlid qadınlar mərcəiy təqlid ola bilməz. Yəni bu qadınların qüsuru deyil. Ən böyük, ən fəzillətli qadın içində bu rəhbərlik məqamı məsləhət görünməyib. Aha, çox sağlamızdı. Təəllüqə görə, bəs belə başa düşdük ki, Xanım üçün müraciət təklif etmək təhqir deyil. Sadəcə olaraq bu məsuliyyəti, bu ağır məsuliyyəti, bu ağır məsuliyyət, bəli, qadınların üzərinə Allah də barış. O, bilərlər üzərinə qoymuşdur. Tamam qadınların üzərinə digər məsuliyyət qoyulmuşdur. Dəyərlə cavab üçün çox sağ olun. Belənin suallardan biri də bundan ibarət ki, deyirlər ki, təqlid insana gəlir sayılmır. Yəni ümumilikdə hansısa bir şəxsin dediklərinə əməl etmək onun öz müstəqil formada öz düşüncəsini məhdudlaşdırmaq demək deyil. Yəni gözəl və maraqlı sualdır. Təqlid insanın düşüncəsinin qarşısını alır mı? Və ya xod məhdudiyyət məhdudlaşdırılır mı? Bu sualın cavabında belə deyə bilərik ki, əslində təqlid etmək vacib deyil birbaşa. Yəni təqlid etsin cemaahat hamını təqlid etsin xeyr. İlkin növbədə bu ursullar müstəqil düşünsünlər. Ha, özlərinə istiqid olsunlar elə. Bütün sahələrdə belədir. Məsələn, siz fərz edin ki, bir nəfər həkimlik sahəsində alimdir, ixtira edir və yaxud müəyyən bir sahələrdə, hər hansı bir sahədə, istə həmanitar elmlərdə və ya digər elmlərdə, dini və qeyri-dini elmlərdə. Həmin sual yeri vardır. O, eyni sizin buyurduğunuz sualın yeri vardır ki, bu sahədə mən mənim fikirləşməməyim mənim düşüncəyimi məhdud etmirmi? Mənim bu sahədə fikirləşməyimi məhdud etmir edir. Amma görək bu sahədə özüm bilərəkdən o sahəyə daxil olmuram. Ehtiyac görmürəm. Ona istedadım yoxdur, yaxud ona vaxtım yoxdur. Mən bir misal vururam sizə. İqtisad elmində də belə bir şey vardır. Buyurun. Bir ölkədə və yaxud müxtəlif ölkələrdə müəyyən bir yerdə siz fərz edin ki, pambıq əkmək üçün nədir? Əlverişlidir. Başqa bir yerdə arpa buğda əkmək üçün əlverişlidir. Mən amma pambıq əkmək üçün elverişli deyil. deyil. Mən orada həm pambıq əkim, həm arpa buğudu əkim. Bu heç bir dövlətə, heç bir rayonuna, heç bir şəhərə sərf etmir. Bunlar nə edirlər? Dünyada bu zürdür də. Mən arpa buğudu da nəkirəm. Sən pambıq əkirsən, sonra nə edirik? Mübadilə edirik. Sərfə etmək olar insan hamısının özü etsin. Buna vaxt lazımdır, buna istedad lazımdır, potensial lazımdır. Eee aqilana olmalıdır hərəkət. Deyərlər ki, nə qədər bu qədər vaxt edirsən, məsələn, 10 ton dəyərli buğda ələ gətirirsən, az vaxt sərf et. O yer ki, sənə əlverişli olan məhsulu əldə et, yarım qiymətinə əldə et də bunu. Hə, də bu normal bir şeydir. Yəni təkcə bu fiqhə aid deyil ki, təkcə dini elmlərə. Bütün elmlərdə budur. Ona görə də ilk növbədə hər kəsin potensialı var, şəraiti vardır. Daxil olur ə, İslam dini elmi İslamda elmi araşdırmalar edir İslam dininin barəsində müəyyən sahədə mütəxəssis olur. indi deyək burada fiqh sahəsində mütəxəssis olur. ehtiyac yoxdur təqib etsin. öz hökmlərini özü İslamın və fiqin o etibarlı qaynaqlarından əldə edir və özü əməl edir və mümkündür ki, digərləri də onun fətvalarına və rəylərinə əməl etsin. Bəs bu yol açıqdır. Amma hər şəxs bunu edə bilmir. Şərait yoxdur, yaxud istedad yoxdur və yaxud sevmir, istəmir o zaman nə etməlidir? O zaman nə etməlidir? Bir tərəfdən müsəlmandır. Ehtiyacı var şəriətin hökmlərinə. Ehtiyacı var müsəlmanların hökmlərini belə deyək qaydalarını, qanunlarını bilsin. Nə etməlidir mütəxəssisdən soruşmalıdır. Çox bəsittir məncə bunun cavabı. Bəs əgər özü etmək istəsə, bunun üçün neçə il təqdimi rol lazım olardı? Bəli, bu, bu baxır insanın yenə də istedadına. Əlbəttə dini həvzdə müəyyən edilmiş bir standartlar vardır siz fərz edin mən deyə bilərəm ki 1-20 il misal üçün zəhmət çəkmədim əbu sahədə mütəxəssis olsun bu standartlara. Bəs o qədər rahat bir rahat deyil. deyil Xeyr, rahat deyil. Mümkünlürdən de, hətta o ildə o ildə sərf etsin, elə gətirə bilməsin. Təkcə də fik elmində də dediyim kimi aid deyil. Yəni bir sahədə mütəxəssis olmaq üçün. Hə. Mütəxəssis. İndi mən sizə bir dənə sual verim. Həkimlər bu günləri. Ola bilsin belə bir sual da yaransın ki, həkimlər 5 il oxuyurlar, 6 il oxuyurlar, 10 il oxuyurlar. İndi məsələn medindustrda 7 il oxuyurlar, olurlar həkim. Həkim ol onlar mütəxəssis olmurlar, diqqət edin. Sual. Xeyr, mütəxəssis olur. Bu uroloq sahəsində, urolojiya sahəsində mütəxəssisdir. O beynsa. Xeyr, urolojiya sahəsində mütəxəssislərin hökmünü, qanunlarını icra edir. Özü mütəxəssis deyil. O da təqlid edir. Həqiqətən. Onu təqlid edir. İndiki baxın, biz ictihadda və yaxud fəlsəfədə, və yaxud hər hansı bir elmdə mütəxəssis deyəndə belə. Bu günlərin hətta mühəndislər, mütəxəssis mühəndislər, mütəxəssis həkimlər kimi mütəxəssisə biz nəzər almırıq ha? Yəni bir həkim deyək, bir doktor, o zaman biz ona mütəxəssis deyirik ki, əslində o, o sahədə özünün rəyi vardır. Özünün necə deyələr, nəzəri vardır, nəzər sahibidir. Məsələn, bu Əli İbnə Sinanın ə, rəylərinə iradı varıdır və yaxud ondan istifadə edib yeni kəşfləri varıdır. Fiqhdə və yaxud İslam dininin digər məsələlərində biz mütəxəssisik. Bunu nəzərə alın. Bəli. Bəli. Biz mən istəyirəm icazə verin burada müqayisə edim. Buyurun. Biz əgər bir nəfər 10 ildə oxusa, 5 ildə oxsa, bir sahədə 1 7 il, 5 illik həkim qədər o da mütəxəssisdir. Belə ki, başqasının sözünü cəmiyyətə deyə bilər amma öz sözün yox. Özü də başqasının sözünü deyir. Yəni verilən biz necə sahibi deyirəm ki, kə bir dünyada ya. qəbul olunmuş dərmanları yazmalıdır. Bu standart qaydalara görə ki, arada. bu xəstəliyin dərmanı budur. Aynen, bu evet. xəstəlik üçün bu tabletkanı, bu iynəni vurmalısan. Ben o hansı kitabdan, hansı qanunlardan, hansı standartlardan? Mütəxəssis o şəxsdir ki, məsəl üçün koronavirusu gəldi, o kəşf edir ki, bu virusun muqabilində nə etmək lazımdır. Qalanlar məqəlliddir. Hətta koronavirus sahəsində mütəxəssis həkimlər də məqəlliddir. Kimə məqəlliddir? Rəis sahibinə. Bəs bu cürdür. Əgər edə bilər, digər sahələrdəki kimi gəlsin. Amma dediyim kimi şərait buna imkan vermədiyi üçün amma nə həkim niyə tərəf hamı getmir? Təbiq olaraq biz də onların təqlid etdiklərinə bir növ təqlid edirik əcün idi. Mühəndislərin təqlid etdiyi, alimlərin təqlid etdiriyi yevtiyəndə və fiktdə də budur təbii ki. Çox salıncı, çox dəyərli cavab idi, maraqlı oldu. soruşulan suallardan, yəni aktual mövzulardan biri də bundan ibarətdir ki, deyirlər ki, olmazmı ki öz dövlətimizdə və hətta öz Azərbaycanımızda itmiş alimlərə təqlid edək? Yəni nə üçün məxusən Necefdə və ya hətta Qumda və ya hətta digər hansısa bir ölkədə təhsil almış, orada olmuş, orada yaşamış insanlara təqlid edirik? Bunu zəhmət olmasa bir az ətraflı şəkildə izah verə bilərsiniz? Maraqlıdır. Biz. Deməli, təqlid məsələsi biz dedik Təqlid məsələsi ümumiyyətlə hətta müctehidlərin öz rəylərinə əsasən kiminsə göstərişi ilə deyil. Yəni belə deyil ki, müəyyən bir qurum müəyyən etsin ki, bunlar ə, təqlidə səlahiyyətləri var, siz buna təqlid edəsiniz. Məsələn, indi vardır ki, bəzi yerlərdə müəyyən edirlər bu 7 nəfərə, bu 8 nəfərə, bu 3 nəfərə təqlid edin. Hövzədə alimlər bunu müəyyən edir. Bunu nə üçün müəyyən edirlər? Bunu buna xatir müəyyən edirlər ki, cemaahat heyran da qalmasın və heyrətdə qalmasınlar, istəsələr ki, bir nəfərə təqlid etsinlər. Bu neçə alimin şahadətinə və rəyinə əsasən bu 2-3 nəfər təqlid edilməyə səlahiyyətləri vardır. Yəni başqa sözlə mərciə təqlid edirlər. Amma mən özüm bir tələbə kimi, əgər seçimin vardırsa, seçə bilirəmsə ki, xeyr, mən bir müftihi tanıyıram ki, hətta bu alimlərin təyin etdiyi müşləhdən də daha da səlahiyyəti yuxarıdır. Heç heç kəs deyə bilməz ki, sən ona təqlid etmə. Bəs təqlid etmək azaddır. Heç kəs heç kəsi təqlid hansı şəxsə təqlid etməyə məcbur edə bilməz. Amma qaldı ki, nə üçün biz müəyyən bir məntəqədə yetişmiş və yaxud müəyyən bir məntəqə sakini və ya vətəndaşı olan bir alimə müşləhdə təqlid edirik? Belə də deyil lüzumən müəyyən bir məntəqə. İslamda məntəqə söhbəti yoxdur. İslam vahid cəhan üçün, aləm üçündür. Məxsus coqrafiya deyil də. Məxsus coqrafiyaya aid deyil. Necə ki şəriətdə biz heç vaxt deyə bilmərik ki, heç kimin haqqı yoxdur, çünki nə üçün siz ərəblərin dininə əməl edirsiniz? Nə üçün namazı ərəb dilində qılırsınız? Nə üçün Azərbaycandan bir peyğəmbər Məsələn, çıxarma çıxarmayaq. Necə ki, təəssüflər olsun ki, bəzən eşidirik ki, Azərbaycandan da peyğəmbərlər çıxır və digər yerlərdə olduğu kimi. Nə üçün imamlar özümüzdən olmasın? Xeyr əzizim, bu din bizim deyil ki, biz özümüz ona rəhbər təyin edək, biz özümüz ona müavin təyin edək, biz özümüz ona müəyyən səlahiyyətli şəxslər təyin edək. Bəs din bir zaman yəni Allahın məsləhət gördüyü. Hamımız bu dəqiqə mən o nöqtədən başlamaq istəyirəm ki, amma qəbul edib. Qəbul edirsinizmi ki, bizim peyğəmbərimiz ərəbdir? Qəbul edirsinizmi ki, bizim səmavi kitabımız ərəbcədir? Bu o deməkdir ki, yəni dində, yəni bunu bütün müsəlmanlar qəbul edir də, dində sərhəd yoxdur. Dində coğraf coğrafi bir ayrılıq yoxdur. Bir növ mərciəlik, mərci təqlidlik məsələsi, bu imamət məqamının ə davamıdır, yəni. Yəni hər kəs, çünki biz belə deyək, peyğəmbərdən sonra bizim 12 imamımız olub. 12 imamın İmam Zaman əleyhissalamın sonra qeybətində, gizli qeybətində dörd naib olub. Bəli. O dörd naibdən sonra ümumi naibləri vardır müəyyən faktlar və dəlillər əsasında. Elə deyilmi? Bəli, bəli. Onlar müctehidlərdir, yəni mərciəyət təqlidləridir. O standartlara, o ə, necə deyirlər, qaydalara əsasən hər kəs Mərciyə təqlid olarsa, artıq onun milləti önəmli deyil. Artıq onun coğrafi mövqeyi önəmli deyil. Bu gün Azərbaycandan ola bilər, Nəcəfdən ola bilər, İrandan ola bilər, Turandan ola bilər, hər yerdə ola bilər. Afrikada ola, Afrika, ola, ola bilər. Necə ki, tarix boydu olub, belə deyil ki, həmişə qumdan Nəcəfdə olub ki. Cəbəl Amul, Livan alimlərimiz bizim az deyil, şəhidə, bəlkə şəhidə sanı, indiki alimlərin böyük ustadlarının, ustadlarının ustadlarıdır. Bəli, Bəhrein, Bəli, hər digər. bir yerdən. Bəs bu günləri inşallah tamaşaçılarımız onlarınçı narahatlığı var, narahatlığı demə, istəkləri var ki, Azərbaycan xalqından da mərzii təqdlilər çıxsın. Bəli, bizlər çalışırıq, sizlər dua edin. İnşallah bizim tələbələrimizin içindən də gələcək də mərzii təqdlilərimiz olsun. Mümkündür bəzi problemlər də hətta həll olsun. Çox da rahat olsun məsələlərinəələ gəlməsi. Məsələn, deyək ki, digər e, digər işlər ki, mərzii təqdlilərə aiddir, bəli, özü xalqımızdan olsa çox gözəl. Amma bir qədər müddət istəyir, bir qədər vaxt istəyir. Dönəm keçməlidir. Belə deyil ki, mərciəy təqlidliş üçün müəyyən bir məktəb var, girdin o məktəblərə, 5 il, 10 il oxudun, çıxdın, olduq, diplom aldı, mərciəy təqlid. Xeyr, mərciəy təqlidliş bir rəhbərlik məqamıdır ki, sənin elmi savadın olduqdan sonra, elmi savadın olduqdan sonra cəmiyyət arasında məqbuliyyətin olmalıdır. Çünki bu rəhbərlikdir. Sizi qəbul etməlidirlər. Bunu etməlidirlər. Beynir. O standartlar var orada. Dua edək ki, inşallah olsun. Və təəssüflər ki, Sovetlər İttifaqının vaxtında qalan alimlər indi qalsaydı onların şagirdləri bəzəy təqlid olardı. Gəl bir misal çəkək. Məsələn, Ayətullah Bəhcət başqa alimlər deyirsiz də, Qafqaz, öncə... Qafqaz, Qafqaz, Qafqaz alimləri, Azərbaycan alimlərini deyirəm mən. Bəli. Gəl misal çəkək. Ayətullah Bəhcət özü necə alim olubdur? Bizim hörmətli ustadımız, rəhmətlik ustad Hacı Adil Mövlai deyir ki, mən Olarım Qafqaz mələni. alimləri barədə kitab yazanda o bir albom yazıbdır da Azerbaycan dilinde tercüme olunubdur. Böyük tirajla da çap edilebilir Azerbaycan'da. He. Yani Azerbaycan'da vardır hazırda o. Bir güzel albom onların biyografyasını orada da yazıp Kafkaz alimleri 100 alim orada tanıttırıp ondan sonra da yeni, o rahmete getirdikten sonra onun bir kitabı var idi. 720 alim orada cem olubdur. Orada artık İran Azərbaycanlarından da ə, alimlər orada tanıtdırılıb. Hər halda, deyirəm, o gətirdim şəkillərinə aidlə bağlı bəhcədə göstərdim. Aidlə bağlı bəhcəd dedi ki, biz uşaq idik, Necəfdə bunları görürdük. Yəni indiki mərciə təqlidlər də yox ha. Yəni artıq bizim zamanımızda da ölüb gediblər Aidlə Safi kimi, rəhmətə gedib Aidlə Bəhcəd kimi, Aidlə Fazil Lənkəranlı kimi, Aidlə Şeyx Əsvad Təbrizli kimi alimlər Necəfdə ibtidai tələbə olanda Baçının Lənkəranın, Cəncənin alimləri orada müşahid olublar. Naxçıvanın, bəli. Naxçıvanın alimləri müşahid olub. Hanı, təəssüfələr olsun, Sovetlər İttifaqının e, zamanasının qurbanı oldular bunlar. Daha xalqımız bunu bizdən daha da yaxşı bilir. Ona görə gəlin əzizlərim, indiki bizim demək olar ki, İslam e, yayılmasının, İslamı tanımağın Azərbaycan da alimlərimizin yetişməyinin bir növ ibtidai mərhələləridir qoymayaq ki bunlar əldən keçsinlər. Bunların qadrını biləyik. Bir vaxt da biz də qadrını bilsək, Sovetlər hakimiyyəti onun qadrını bilmədi. Ümidvarıq ki, inşallah bizim tədriclə alimlərimizin çoxalması və İslam dininin, İslam maarifinin Azərbaycanla geniş sürətlə, geniş şəkildə yayılması artıq 21-ci əsirdir. Yəni belə deyil ki, soruşalar ki, evdə Quran var desinlər, yox, evimizdə Quran yoxdur namaz qılırsan desin, namaz qılmıram. Oruç tutursan desin, oruç tutmuram. Xeyr. 21-ci əsirdir, inşallah. Artıq cəmiyyətin hər bir sahə üçün məlumatı çoxalıb. Bəli. Və hər bir ölkənin iftihar. Bu günləri Nizami Gəncəvi, Nizami Gəncəvinin üstün 3-4 ölkə davo edir. Yəni necə deyirlər, bir mədəni davada. O deyir mənimdir. Azərbaycan deyir mənimdir. İran deyir mənimdir. Başqa ölkə deyir. Füzuləğə, Məhəmməd Füzulun barəsində neçə ölkə mübahisəlidir ki, o deyir mənimindir bu də ermənimdir. Bir-birlə də razılaşırlar ha. Və yaxud siz deyən Xacı Nəsirəddin Tusinin barəsində. Azərbaycanın iftiharı deyilmi? Eyni zamanda digər ölkələr də onu özünə mənsub bilir. Bəs bunu bilək ki, nə qədər bizim xalqımızdan isla, İslam din sahəsində, İslam digər elmi sahələrdə nə qədər alimlərimiz olsa, o qədər xalqımızın və vətənimizin başının ucalığıdır. Çox sağ olun, usta, çox sağ olun. Təyərimə təşəkkür. Sağ olun. Digər suallardan və yaxud da belə deyim, ən önəmli suallardan biri də bununla ibarətdir ki, belə soruşurlar, nə üçün biz özümüz Quran-Kərimin ayələrinə müraciət edərək və yaxud da məsum ulammaların hədislərinə müraciət edərək şəriət hökmlərini özümüz baxıb oradan əməl niyə etməyək? Yəni bu halda müctehid və yaxud da təqlidə ehtiyac qalırmı? Çünki üzüstəram bunu da qeyd edeyim, Quran-Kərimin ayələri və hədis məsum ulammaların hədisləri cəmiyyət üçün nəzər əsdir. Tamam, tamamilə doğrudur. Deməyolar ki, əgər tamaşaçılarımız bizim bundan öncəkiyən elə bu verlişdəki söhbətlərimizi diqqətlə izləyiblərsə, məncə bu sualın cavabı da məlumdur bir növ. Çünki dedik ki, hər bir şəxsin ona gücü çatmır və ya oxumur. İlk növbədə biz qolana müraciət etmək üçün ərəb dilini düzgün bilməliyik. Yaxşı, bu özü bir məsələdir. Ərəb dilini bilməliyi bu bir tərcümə ilə nəzərə ala gətirə bilmərik. Ərəb dilini bildikdən sonra Quran dilini bilməli. Quran lərb dil deyil. O nə deməkdir? Bəli. Çünki Ərəblər də Quranı başa düşmürlər bəzən. Bəs Quran bir xüsusi bir dili vardır. Əvvəla qədim dildir. İkincisi də budur ki, Quranın bir xüsusi dili var bu deməkdir ki, e dini məlumatların olmalıdır ki Quranın cümlələrini başa düşəsən. Mən bir başqa bir misal vuram. Siz fərz edin ki bir romandır, Azərbaycan dilində yazılıbdır. Elədir? Bəli, romandır, Azərbaycan dilində yazılıbdır. Ham oxuyur, başa düşür. Bir də bir elmi əsərdir. O da Azərbaycan dilində yazılıbdır. Onu yalnız elmi adamlar başa düşür. Bəli. Quran kürəmində belədir. Düzdür ki ümumi cəmiyyət üçün nazil olubdur. Amma belə deyil ki, ümumi cəmiyyət onu başa düşməlidir. Və buna söz, bu sözünə dəlilin də vardır. Hətta peyğəmbərin vaxtında da hamı onu başa düşmürdü. Ona görə də Quran-ı Kərim özü deyir ki, biz peyğəmbər, sənə Quran üçün müfəssir və mübəyyin göndərmişik. Yəni sən onu təbyin etməsən, sən onu açıqlamasan, sən onu bəyan etməsən, heç kəs başa düşməz. Li tubayyina lin-nas. Tu bayina lin-nas hətta quranı. Bəs məlum olur ki, Qur'an. İndi bunun özünün də bir sirri vardır. Elə bilərəm vaxtımız çatmaz. Nə üçün biz Qur'an-ı Kərimi elə bu şəkildə oxuyanda başa düşmürük. Ərəb dəcərə qavraya bilmir hətta. Ehtiyac var izaha. Ona görə biz deyirik ki, təfsir özbaşına olmamaldır. Qur'anın təfsiri peyğəmbərin və əhləbeytin kəlamlarına istinad edərək bəyan olunmalıdır qalmışdı ki, azərbaycanca, rusca, farsca onun tərcüməsi. Yaxşıdır insan küllü şəkildə bilsin ki, Quranda nə yazılıb, nədən bəhs edir. Ona görə burada ilkin növbədə ərəb dilini bilmək lazımdır. 2-ci növbədə İslam dini ilə, başqa sözlə Quran dili ilə tanış olmaq lazımdır. 3-cü növbədə bu sahədə mütəxəssis olmaq lazımdır ki, hökmləri Quran və digər peyğəmbər və əhləbeytin sünnəsindən çıxarış etməyi bacarsın. Yoxsa ki, bəli, bir şəxs əgər bunu bacarırsa, bayaq da dedim ki, yol açıqdır. Hər kəs, hətta bir şəxs bunu bacarsa, ona təqlid etmək haramdır. Edə bilməz təqlid etsən. Bəli. Çox sağ olun ustad, dəyərlilə cavablarınıza Sizlə görə sağ çox sağ olun, minnətdarıq. Bəs əziz tamaşaçılar, biz bu gün nəri təqlid mövzusunda qadınlara nə üçün təqlidmək olmaz və ya da təqlid edən kəsə biz o bizi düşüncə baxımından arxıya atarmı və yoxda ki hansısa bir coğrafi mövqeyindən aslı olmayaraq öz məsələn coğrafi mövqeyimizdə olan insanlara təqidd niyə edə bilmərik və yoxda edə biləyiksə səbəbləri nədir ki etmirik bunlar haqqında biz e, söhbət açdıq ümid edirəm ki verilişim sizin üçün faydalı olmuş olsun inşallah bizi izləməyə davam edirin sağ olun sağlamat qalın